İnsan hüquqları üzrə Avropa məhkəməsi Ermənistanın Laçın yolu ilə bağlı müvəqqəti təminat tələbini rədd edib. Bunu Azərbaycanın insan hüquqları üzrə Avropa məhkəməsi yanında səlahiyyətli nümayəndəsi Ali Məhkəmənin sədri müavini Cingiz Əskərov bildirib. Avropa məhkəməsi Ermənistanın sərhəd nəzarət buraxılış məntəqəsinin aradan qaldırılması ilə bağlı tələbinin əsasız olduğuna dair qərar qəbul edib. Eyni zamanda Avropa Məhkəməsi nəzarət buraxılış məntəqəsinin Laçın yolu boyunca hərəkətə mane olduğunu və Azərbaycanın 2022-ci ilin 21 dekabr tarixli qərarını pozduğunu müəyyən etmir.